Rusiyalı politolog Sergey Markov Baku təbəyə hazırda Qarabağdakı ermənilərin Azərbaycan vətəndaşı olmalarına kimlər və necə mani olmasından danışıb. O bildirib ki, bu işdə erməni lobbisinin barmağı var. Bir çox erməni Azərbaycanda, istər Qarabağda, istərsə də Bakıda yaşamaq istəyərdi. Ermənilər bilirlər ki, Azərbaycan Ermənistandan fərqli olaraq inkişaf etmiş, varlı ölkədir. Bu ölkədə neft və qaz hasil edilir. Ermənistan və Qarabağda anti-Azərbaycan siyasətindən əvvəl ermənilərin Azərbaycanda necə yaxşı yaşadıqlarını hamı yaxşı xatırlayır. Livan, Fransa və Rusiyada güclü erməni diaspor mövcuddur və onlar azərbaycanlılar və türklər əleyhinə birləşiblər. Bir çox erməni siyasətçilər də karyeralarını bu təbliğata həsr edib. Onlara Ruben Vardanyan və Qondarma rejimin nümayəndələri də daxildir. Qarabağdakı ermənilərin Azərbaycan cəmiyyətinə inteqrasiyasına məhz erməni lobbisi və dediyim şəxslər imkan vermir. Onlar bu işi cəzalar tətbiq etməklə, qorxu mühiti yaratmaqla edirlər. İstisna deyil ki, bu radikal birləşmələr mülki vətəndaşlara qarşı təxribat törətməyə cəhd edəcək və sonra bunu Azərbaycan hərbçilərinin üzərinə atacaqlar. Bütün bunlar qarşılıqlı nifrət yaratmaq məqsədi ilə edilir və bunu mediada təbliğ edirlər. Bilirik ki, erməni lobbisi dünyanın bir çox kütləvi informasiya vasitələrinə nəzarət edir və geniş imkanları var. Diasporun təzyiqi altında qorxutma siyasəti daha da güclənəcək ki, erməni sakinlər inkişaf etmiş sülh yönümlü Azərbaycan vətəndaşları olmaqdan çəkinsinlər. Normalnimi qrajdanimi prosvetayushiva mirnova Azərbaycanı.